Tofiq Yaqublunun vəkili Agil Layıç sosial mediada məlumat paylaşıb. Musavat.com bildirir ki, həmin məlumatda vəkil Tofiq Yaqublunun durumunu təsvir edib. Stat, nəhayət 4-cü cəhdimdə Tofiq bəy Yaqublu ilə görüşə bildim. Sağlamlığında gündən günə problemlər baş qaldırır. Artıq fikirləri aydın olsa da ifadə etməkdə fizioloji çətinlik çəkir. Gözlərinin görməsində problemlər baş qaldırıb. Əllərini belə yumağa çətinlik çəkir. İndiyə qədər qida və qida verici sistemlərdən imtina edir. Qeyd edək ki, ona qarşı ədalətsizliyə son qoyulmasa, sudan belə imtina edəcək. Ehtiyaclarını penitensiyar xidmətinin əməkdaşlarının köməyi ilə həyata keçirir. Penitensiyar xidmətinin əməkdaşlarının davranışlarından çox razı olduğunu bildirdi. Həmçinin xüsusilə qeyd etdi ki, həkim Adil Qeybullah möhtəşəm işlər görərək onun körpə uşaq kimi qayğısına qalır və xahiş etdi ki, həkimi barədə olan manipulyasiyalara ona nisbətdə son qoyulsun. Ona dəstək olan hər kəsə dərin təşəkkürünü bildirir. Statın sonu.